Bir daha salam, hər vaxtınız xeyir olsun. Xəbərimiz varın bugünə olan son buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Bakının Xətai rayonunda çox mərtəbəli yaşayış binasında yangın baş verib. Hadisə zamanı 15 nəfər təxliyə olunub, 4 nəfər xilas edilib. Xilas edilənlərdən ikisi az yaşlı olub. Hadisə zamanı xəsarət alan olmayıb. Yangının baş verməsinin ilkin səbəbi kimi elektrik naqillərindəki nasazlıq göstərilir. Bu barədə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin qərargah rəisi Xudat Nəbiyev jurnalistlərə müsahibəsində deyib. Yanına mühafizə bölmələri 3 dəqiqədən sonra, təxminən 3 dəqiqədən sonra hadisəyə çatmışdır və məlum olmuşdur ki, 13 mərtəbəli yaşayış binasının 8-ci mərtəbəsi yanır açıq alovla. Dərhal 2 istiqamətdən yanğın söndürülməsi işi həyata keçirilmişdir, həm də daxilindən, həm də çöl tərəfdən avtonədvan vasitəsilə. Yaşayış binasının ətrafı şəxsli minik avtomobillə tutulduğundan yanın nərdivanının ərazidə quraşdırılması mümkün olmamışdır. Digər istiqamətdə quraşdırılmış və söndürülməsi həyata keçirilmişdir. İşğaldan azad olunan ərazilərə səfər etmək istəyənlərin sayı artır. Bununla bağlı olaraq səfər marşrutu planı da genişləndirilir. Artıq bugündən yolumuz Qarabağa.az portalı vasitəsilə Füzuliyə gedən avtobuslara onlayn bilet əldə etmək mümkündür. İlk avtobus reisi bu ayın 25-də yola düşəcək. Qeyd edək ki, şəhid ailə üzvləri və qazilər üçün səfər pulsuzdur. Biletlərini əvvəlcədən eyni vaxtda sifariş etmək mütləqdir. Qiymət isə bir istiqamət üzrə 9 manat 20 qəpik təşkil edir. Vətən müharibəsi qəhrəmanları, milli qəhrəmanlar, şəhid ailəsi üzvləri və Qarabağ müharibəsi əlilləri üçün isə biletlər ödənişsizdir. Əlbəttə, o səfalı yerləri görmək, gəzmək hər kəsin arzusudur. Ona görə sərnişinlərin bu xəbəri sevincilə qarşılaması da təəccüblü deyil. Mən 77-ci ildə bir dəfə Cəbrayıl rayonunda olmuşam. Ancaq o zonalarda, əlbəttə istəyərdim, gedəm o zonalarda olam. Ora çox gözəl, çox yaxşı, yaraşıqlı yer olub. İndi də yaşamaq istəyərəm orada, çox gözəldir. Mən amma bu, ora yol açılandan sonra gedə bilmədim, yaşla əlaqədar, xəstəliklə əlaqədar. Amma çox istəyərəm ki, gedim. Sərnişin daşımanı həyata keçirəcək sürücülər mina təhlükəsizliyinə dair təlimlərə cəlb edilib. Hərəkət sxemi hazırlanaraq dayanacaq yerləri də müəyyən olunub. İlkin mərhələdə Merdinli kənd məscidi, Füzuli şəhər mərkəzi, eyni zamanda Füzuli beynəlxalq havalimanı olacaqdır. Daha sonraki mərhələdə isə İBƏ ziyarətgahı, Qarğabazar Kərvansaray kompleksi, Dövlət Yarlı Ağıllı kəndi ziyarət olunacaq yerlər silsiləsinə əlavə olunacaqdır. Onu da qeyd edək ki, dini, mədəni və tarixi abidələri ziyarət edərkən vətəndaşları bələdçilər müşahidə edəcəklər. Sərnişinlərin məlumatlandırılması və təlimatlandırılması üçün avtobuslarda mina təhlükəsizliyi ilə bağlı video çarxlar da nümayiş olunacaq. Həmçinin hər bir oturacağın üzərinə mina təhlükəsizliyi ilə bağlı təlimat broşürü yerləşdiriləcək. Elmira Seyfəddin qızı Zaur Hüseynov, İTV Xəbər. Kariyera mərkəzləri peşə təhsili tələbələrini ixtisaslarına müvafiq iş imkanları və kariyera perspektivləri barədə məlumatlandıracaq. Həmçinin onların müasir iş mühiti üçün peşəkar hazırlığına dəstək olacaq. Bu, gələcək üçün peşə təhsili və təlimi layihəsi çərçivəsində həyata keçiriləcək. Məqsəd həmin kariyera mərkəzlərinin bilik və bacarıqlarını artırmaq, həmçinin ümumi olaraq potensialını genişləndirməkdir. Layihə çərçivəsində baş tutan tədbirdə peşə təhsilində davamlı kariyera xidmətlərinin təmini üçün təhsil psixologiyası, valideynlərlə iş, psixometrik testlər və onların peşə seçimində tətbiqi kimi mövzular müzakirə olunub. Bakı daxil olmaqla 7 regionda kariyera mərkəzləri yaradılmışdır və həmin kariyera mərkəzlərində koordinatorlar fəaliyyət göstərirlər. Bu kariyera mərkəzlərinin əsas vəzifəsi peşə təhsil müəssisələrinin tələbələrinin əmək bazarına hazırlanmasıdır. Onlara əmək bazarına lazım olan və hər gün dəyişən tələblərə uyğunlaşmaq qabiliyyəti, xarici dil, müsahibədə davranış qabiliyyətləri, tərcüməyə halın yazılması və s. kimi qabiliyyətlər öyrədiləcək. Və sonda, 18 iyun İnsan Hüquqları gününə həsr olunan Vəkillik Peşəsi Uşaqların Gözü ilə adlı Uşaq Rəsim Sərgi müsabiqəsi və Qarabağ Dirçəliş Fonduna dəstək aksiyası baş tutub. Respublikada ilk dəfə keçirilən sərgidə 80-dən çox rəsm əsəri nümayiş olunub. Müsabiqədə qalib olan uşaqlar mükafatlandırılıb.
Maraqlıdır ki, bizim gənclərimiz, gələcək vəkillər, hüquqşünaslar, bunlar bizim peşəni necə görürlər, necə yanaşırlar. Hesab edirik ki, bu cür sərgilər ənənəvi xarakter daşımalıdır və indən sonra çalışacağız hər il bu cür sərgilər keçirilsin və Bakıda və regionlarda fəaliyyət göstərən gənc rəssamlar fəal iştirak etsinlər. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bugünə bu qədər. Efirimizi isə həmkarım Aydan Şıxəliyevanın təqdimatında İTV Xəbərin 15 buraxılışı davam etdirəcək. Aydan, hər vaxtınız xeyr. Hər vaxtınız xeyr olsun, Murad. Buyurun, söz sizdədir. Çox sağ olun.